Hər kəsə salam qızlar, necəsiz? İnşallah yaxşı olarsınız. Mən də şükür yaxşıyam. Bu gün sizlərə bol-bol çeşidli qış hazırlığı ilə hazırlığı ilə gəlmişəm. Demək, qızlar, bizim evdə hal-hazırda hələ remont bitmir. Remont deyəndə ki, zalda olan polumuzu dəyişirik və hal-hazırda indi evdəyəm, öz evimizə gəlmişəm. Beton töküldükdən sonra gəldim, niyə? Çünki Artıq havalar soyuyur. Nihada elə də çox paltar götürməmişdim. Yoldaşım da evdə tək qalırdı. Düzdür, indi hal-hazırda bizdə burda, yəni çətindirmi? Çətindir. Çünki zalda olan bütün əşyaları yığmışıq İspaniyaya. Yəni iyni atsən yerə düşməz. Belədim, havada qalmışıq da. İnşallah bir neçə günə inşallah tam düzələcəyik Allahın köməyi ilə və ə, artıq normal insanlar kimi yaşayacağıq. Bu müddət ərzində evdə təmir gedən zaman, yəni ilk günlərdə Mamaqilə getdimiz qızlar. Nihadla Mamaqildə qaldıq çünki heç ə, evdə hərəkət olmamalı idi və bu gündən İsti bu gündən, bu fürsətdən istifadə etdim. Mamam sağ olsun dedi ki, burada qalmışkən hər bir şeyin qəşən rahat-rahat elə. Çünki evə gəlib çıxana qədər uşə şey, çox çətin olacaqdı. Çünki mən hal-hazırda öz evimdəyəm indi. Hələ beton tam qurumuyub, yəni bu qədər işin arasında da, yəni dediyim kimi iynə atsən yerə düşməz, gəlib burada təzədən mürəbbə turşu etmək uşaqlan çox çətin olacaqdır. İnanın, o qədər işim var, o qədər işim var, aləm qarışıb bir-birinə. Bir an öncə yaxınlaşmağını gözləyirəm ki, işlərimi görüm, çünki artıq havada soyuyub, qış paltarlarını çıxartmalıyam, xalça sərəcəm inşallah nihada görə. Yəni aləm qarışıb bir-birindən qızlar və mama qızda qalanda xiyar turşusu, pomidor turşusu, kələm turşusu, bibər turşusu, badımcan turşusu, zəvqal mürbəbəsi, bürdökə mürbəbəsi daha sonra İncil mürəbbəsı hazırladım. Öncədən də öz evimdə çiyələk ağ qilas hazırlamışdım, ərik cəmi hazırlamışdım, çiyələk cəmi hazırlamışdım, qızlar. Bu gün yemək, bu il yemək hazırlamadım, çünki keçən ildən qalan yeməklər var idi və yadınızdadırsa o çiyələk, yəni bundan öncə paylaşdığım qış hazırlığında qeyd etmişdim ki, ə, evdə artıq nə yeyiləcəksə qışda onu hazırlayacam. Gördüyünüz kimi kompot hazırlamamışam. Çünki bizdə evdə kompot həqiqətən içilmir. Mamanın verdiyi kompotlar da, yəni kompot yata düşmür. Belə ürəyimiz istəmir ki, içək. Hə. Deməli, qızlar, ə, burada alış-verişi çəkirəm sizlərə. Ə, gördüyünüz kimi şəkərlər var, mürəbbələr üçün. Daha sonra zohal ə, meyvəsil, böyürtkən, incil, bul böyürtkənin biraz az oldu. Bilirsiniz ki, mən böyürtkəni həmişə azı 1.8 banka edirəm. 1 A5 kilo, 6 kilo edirəm. Bu dəfə 2 kilo alındı. Tam yadımda deyil, qızlar, həqiqətən tam hamısı yadımda deyil. Çünki zətn yaddaşımı itirmişəm. Eyni zamanda da Nihatla təbii ki, e, nə qədər mamamda e, baxsa, qardaşım da misal üçün oynatsa başı qarışsın, yenə də bir e, mənə gəlmək istəy var idi, darıxırdı. İnanın ki, bu qədər işin arasında uşağım içində darıxırdım. Onu öpüb öp qucaqladım. Deyilə birdimi, ay Allah, şükür ay Allah 5 dəqiqə, 1 dəqiqə vaxt tapdım uşağı qucaqlamaq üçün. Anca bular da olunmalıdır. Düşünürəm ki, evdar qadın ilə qış hazırlığı. Bəzən deyirlər, təmizgər qadın hardan bilmək olar? Hamamından, mətbəxindən. Məncə evdar qadın ilə qış hazırlığından bilinməlidir. Biz bunu qışda ala bilərik, anca düşünürəm ki, niyə də əgər evdə hazırlaya bilirəmsə, niyə də hazırlamayım? Bilirsiniz ki, qış hazırlığı çox çətindir. Uşaqla da çətindir, uşaqsız da çətindir. Hələ üstə gəl bu işin arasına çəkiliş də girirsə, təbii ki, çox-çox çətindir. Bu mənim bir 5 günümü aldı, qızlar, ümumilikdə hamısı. Amma əziyyətimə də idi, hamısı da gözəl alındı. Qızlar, çəkə bildiyim qədər ilə çəkdim. Turşuları geniş çək. Geniş alındı turşuların çəkilişi. Onların inşallah reseptini vermək istəyirəm sizə hamısını. Uh, geschenk, uh hazırladım böyrükəni. Mən böyrükə mürbəbəsini çox sevirəm və qışda soyuqdəymədə, boğaz ağrısında böyrükə mürbəbəsi həqiqətən bir nömrədir də, bir nömrə çox effektivdir, çox. Yoldaşım da soğanlı sevir, qızlar, soğanlı bolbol hazırladım. Tuşmazə qəşəng soğanlı idi. Hər birinin dadı çox gözəl idi. Hər birimiz bu il qış hazırlığına nə hazırlamısızsa, inşallah şirin ağızla Allah yeməyinə səbətsin sizlərə ağrısız, acısız, təki xəstəlikdə deyil də ürəyimiz istədiyi üçün zoğalı, bürütqanı, dişlənini, malinanı, yəni bu cür soyuq dəymə mürəbbələrini də bunları ürəyimiz istədiyi üçün açıp içməyə nəsib eləsin. İnşallah Allah hər kəsinin, əziyyət hiç kimsənin əziyyətini yerdə qoymasın. Çünki bunlar həqiqətən zəhmətli işlərdir. Ancaq mən sevirəm. Həqiqətən çox sevirəm qış hazırlığını. Qış hazırlığı etməm, mən narahat olaram etmədiyimil çox narahat olaram ki, yəni niyə etmədim. E, yaxşı oldu qızlar, elə bu fürsət alındı ki, evdə belə remont gedə-gedən Məndə mamam gildə getdim, qəşəng mürəbbələrimi bişirdim. Bir müddətlik iş qalıb, inşallah ondu ata gəlib tamamlayacaq. Digərlərini də atam hamısını qəşəng elədi, necə lazımdır. Mənim keçən videoda da dediyim kimi, belə işlərin hamısını atam qaçır. Çünki bilirsiniz, ev ustası da atam və çox gözəl ustadır. Əgər kiminsə ev ustasına ehtiyacı varsa, məndən əlaqə saxlaya bilərsiniz, qızlar. Atam sizə yönəldərəm, gələr sizin üçün gözəl-gözəl evlər tikər. Hə, yəni bizim evdə hər hansı bir remontla bağlı, tikinti ilə, söküntü ilə bağlı bir şey olanda, atam sağ olsun, özünü çatdırır, tez gəlib həll edir. Bir an öncə, bir an öncə göstərirəm ki, ev bir düzənə düşsün. İnanın bir yer yığış eləyim, yığışdıraq bir oturum ki, hə, vəsiyyə qış rejiminə düşdik. Aha. Mürəbbələri onsuz da çox xanımlar bilir, turşuya keçmək istəyirəm qızlar. Demək, ilk öncə ə, alırıq qəşəng turşulu xiyar tikanlı xiyarlar, turşuluq xiyarlar alırıq. Daha sonra xiyarların baş hissəsi ilə popo hissəsini kəsirik ki, su tökəcəyi üzərinə və o ə, başdan və popodan o çıxsın, o qaz çıxsın ə, və bir neçə saat saxlayırıq qazlı su suyun içərisində. Daha sonra təmiz bir dənə maçalka götürürük və ə, gördüyünüz kimi tər təmiz hər tərəfini yuyuruq. İstəsəniz o ə, tikanları qalması üçün Əm maçalxanın yumşaq yerindən, yox, tikansız istəyirsinizsə, sərt yerindən təmizləyə bilərsiniz. Və qəşəng bol su ilə yuyuruq, təmizləyirik, xiyarlarımızı hazırlayırıq. Ümumiyyətlə turşuda düşünürəm ki, turşunun daha gözəl alınması üçün, atmaması üçün təmizlik çox əhəmiyyətlidir. Nə qədər turşu ə, gəlib turşu halına düşənə qədər təmiz bir şəraitdən keçsə, çox gözəl də turşu alınar. Keçən xiyarları yudum qızlar, daha sonra sarımsağı təmizlədim. Turşumuz üçün bizə lazımdı sarımsaq. E, təbii ki, bu reseptlər mamamın reseptləridir, qızlar. Mən də ondan öyrəndim və burada bütün hamsını özüm elədim. Çox da sevinirəm. Niyə çox sevinirəm? Çünki artıq tək başıma rahat bir şəkildə istər badımcan, bibər, pomidor kələm hər birini hazırlaya biləcəm. Mürəbbələr onsuz da edə bilirdim. Kompot da zətn çox asandır. Yəni artıq rahat bir şəkildə Allah tək mənə hər zaman nəsib eləsin. Mən turşularımı elə mamamın yanında, mamamla birlikdə fərqi yoxdur ya onlarda, ya öz evimdə mamamla bir yerdə nəsib eləsin ki, elə mamam hər zaman yanımda olsun. Mən də onun yanında qəşə turşular hazırlayıb. Amma yəni qəşəng öyrəndim necə lazımdır. İndiməy kızlar sarımsaq, acı bibər, demək xiyar, pətrushka, bir də nanə. Bir də istifadə elədik ə, dəfnə yarpağından. Gördüyünüz kimi qəşəng yığdım. Balaca bankalarda etməyimizə səbəb odur ki, böyük bankada olansan ister istəməz o böyük bankana, bankana açırsan və sonlara yaxın adamın bir nəfsi ölür də. Yəni qış boyu da bütün Bir toxur yeyilmir axı. Ona görə balaca bankalar yaxşıdır ki, içərisinə 4 dənə, 5 dənə baxır xiyarın boyuna təbii ki, yəni böyüklüyünə, kiçikliyinə. Yəni bu cür olduğu zaman açılır və tez bir zamanda da yeyilir. Nə itkiyə getmir, nə xarab olmur, nə də e, ürək qaldırmır da. Yəni çox yeyilməkdən ürək qaldırmır. Qal Daha sonra qızlar, gördüyünüz kimi bir dənə də balaca bir neçə xiyarım qalmışdı. Onları da balaca banka elədim. Daha sonra hər bankanın içərisinə bir xörəq qaşığı duz istifadə etdim. Qızlar, biz xüsusilə olaraq ə, duzdan istifadə etmirik. Normal ki, iri duzlar var. Yemək bişirmək üçün. Baxın, onlardan istifadə edirik. Çox gözəldə alınır. Əgər siz istəsəz turşu duzundan da istifadə edə bilərsiniz. Daha sonra duzları da tökdükdən sonra gətirib hər birinin içərisinə qaynamış, qaynar su tökürük. Daha sonra isə kənarda qəşəng bir qazanın içərisinə qazan nə qədər enli və geniş olarsa, iri olarsa, pankallar o qədər çox yerləşəcək və bu da zamanla ə, qazan, yəni zaman qazanmış olacaqsınız da belə deyim zamanınız itkiyə getməyəcək. Qəşəng yarım sahat qaynadırıq. Qazanın içərisinə ilıq su tökürük, daha sonra bir dənə bez qoyuruq, sonra içərisinə qaynar su tökdüyümüz qab q pankaları gördünüz kimi düzdüm qazan içərisinə su temperaturuna fikir verin qızlar nə çox qaynar nə çox is, nə soyuq olmasın. Daha sonra yarım saat qaynatdıqdan sonra hər bir bankanın içərisinə bir çay bir çörək bir yeməy qaşığı, xörəq qaşığı uxs tökrəm və qəşəng möhkəm bağlayıram. Hər tərəfində silib edirəm ki bir problem yaranmasın. Sonra tərs çeviririk və qoyuruq. Xiyarlar bir neçə gün müddətdə. Mama deyir ki, həmşə xiyarın 3 gün sroku var. Əgər xiyara 3 gün heç nə olmadısa, vəsü, artıq rahat bir şəkildə qışa qalacaq. Daha sonra keçirən pomidorlara, pomidorlar içində qızlar əm, bizə lazımdır pomidor, acı bibər, Burda həm acı bibərdən, şirin bibərdən çəkmişəm. Sonradan onların da torusunu edəcəm. Yəni bunlar da bu partiya alınmışdı. Sarımsaqları göşə təmizlədim. E, pomidorları yudum. Mən bu pomidordan istifadə etdim, qızlar. Siz e, yumru pomidordan da istifadə edə bilərsiniz. Çünki mənim bankalarıma görə bu pomidorlar daha yaxşı idi. E, acı bibər, demək, pomidor, sarımsaq, yenə pətruşka, reyhan, yox. Pətruşka, nanə, dəfnə yarpağı. Xiyarda olduğu kimi, bunlar da qəşəng, hamısını yığdım, yerləşdirdim, qəşəng-qəşəng gözəlliyə bir baxın. Biraz tezimi tələf edim. Hə. Qəşəng hamısını yığdım, qızlar, bir-bir, bir-bir, bir-bir. Təbii ki, bu videoda göründü kimi görsəs ardıcıllıqla gedir amma təbii ki burada heç bir ardıcıllıq nə mənada heç bir ardıcıllıq yox idi. Yəni bunların arasını ara bir yemək yemək, çay içmək, uşağa baxmaq, 5 e, dəqiqə oturum, 5 dəqiqə nəfəs alım, Instagram-a baxım görüm kimsə yazıbma, YouTube-a baxım görüm kimsə yazıbma, o bildiriş gəldi, bu bildiriş gəldi və eyni zamanda da burada reklam götürmüşdüm. Mamaqılda internet çox zəyif idi. Həmin an fürsəti yoxuydu o reklamı paylaşmağa. Yəni aləm qarışmışdı bir-birinə hələ də indi də ailəm qarşı, bir-birinə nihada ayağının üstündə yelləyirəm ki, sakit-sakit yatsın. Mən də bu videonu montaj edim. Belə. Ə bir şey demək istəyirəm, qoyun bun deyim, bəlkə də o insanlar da izləyəndə baxsınlar. Baxanda daha doğrusu görsünlər. Məni görən, tanış, tunur, qohum, əqraba, kim məni görmür qızlar? İlk verdikləri sual bu olur ki, "Ordan pul qazanırsan? Mənə biraz Belə necə deyim? Xoş gəlmir. Niyə xoş gəlmir? Çünki hələ indiyə qədər bir dənə adamdan eşitməmişəm ki, O videolara nə qədər əziyyət çəkirsən, o videolara nə qədər zəhmət çəkirsən. Yəni bilə deyim də, hər şeydə pul demək deyil. Mən bunları o qədər həvəslə edirəm ki, o qədər mən bunlara zaman ayırıram, vaxt ayırıram. Hər birini təsəvvür elyin ki, hələ qış hazırlığı mənim üçün çox çətindir. Çünki mən saatlarla banka yuyuram, inanın ki. Özümdən aslı deyil, elə bilərəm təmiz olmur. Banka qapaq yuyuram. Yuy, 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 yuy. Yu. Aha. Yəni ona görə də xiyarı qaynatdığımız kimi eyni qayda ilə pomidor da qaynadıram qızlar. Buna da hər birinə yox, uqsus tökmürük. Mama dedi ki, pomidora uqsus tökmək lazım deyil. Bir xörəq qaşığı, demək, duz, isti suyu və qoyuruq qaynamağa. Ağzını çəkirik, tər çeviririk, vəsö getdi qəşəng qışda bəbəklə yeməyə. Hə, onu demək istəyirəm ki, hələ indiyə qədər məndən oradan pul qazanırsanmı, orda nə qədər YouTube-dan nə qədər pul qazanırsan. Bu sözləri soruşan insanlardan hələ eşitməmişəm. Desinlər ki, nə qədər əziyyət çəkirsən, nə qədər zəhmət çəkirsən, o sənə nə qədər vaxtını aparır. Yəni heç nə göründüyü kimi deyil. Bu videolar həqiqətən çox zaman aparır. Tək bu qış hazırlığından demirəm, ümumilikdə. Hələ qış hazırlığında heçnə alqışlayıram, qış hazırlığı çəkib paylaşan bütün ə, blogger xanımları ki, çünki o qədər zaten öz özlüyündə tək başına yetərincə zəhmətdir. Qaldı da hələ bir çəkiliş. Daha sonra keçirəyibibərimizə, qızlar. Demək mən bu turşunu çox sevirəm. Maman bu turşunu o qədər dadlı hazırlayır və bu turşu qızlar xüsusi ilə qışda tomatla hazırlanan yumurta ilə o qədər dadlı gedir. Gördüyünüz kimi qəşəng yaşıl mən ikisini qarışdırdım. Ə, çünki ikisi də elə də çox deyil idi. Dedim ikisini də dadı bir-birinə qarışsın. Əgər 5 kilo bibər, 5 kilo tısam, 5 kilo, 10 kilo hər biri ayrı-ayrılıqda olsa, hər birini ayrı bankada edə bilərsiz. Acı bibərin bankası ayrı, şirin bibərin bankası ankası ayrı. Yox, əgər istəsəz mənim kimi də qarışıq edə bilərsiniz. Bu turşu çox möhtəşəm olur. Bir damcı duzlu suyu qoyuruq qaynamağa və gördüyünüz kimi bibərləri pörtlədirik. Bir 5 dəqiqə rəngi gedənə qədər. Çox pörtlətmirik ki, sonradan Çox da yumşalmasın, pırsymasın da belə deyim. Qəşəng e, bibərləri pörtlətdikdən sonra başlayırıq qəşəng bankaların içərisinə yığmağa. Mən balaca bankalardan istifadə etdim elə qəşəng hamısını da doldurdum içərinə e, reyhan, pətruşka, daha sonra sarımsaq birdə bibərləri belə gördüyünüz kimi daha sonradan hər iç, hər birinin içərisinə indi görün burda bir xörəq qaşığımı yoxsa çay qaşığımı deyəsən çay qaşığı duz tökürük. Daha sonra ə, xiyarda olduğu kimi eyni qayda ilə isti suyu tökürük, qapağını biraz bərkidirik başına. Hə, burada da bunu mama dedi ki, ə, ilk öncə bir az isti su tökürük, çalxalayırıq boşaldırıq. Niyə? Çünki istər ismimiz əlimizlə yığdığımız zaman ıı, bir rahatçılıq olsun da, daha gigiyenik, daha təmiz olması üçün. Boşaltdıqdan sonra duzunu əlavə edirik. Mən videonun çatdırılması üçün belə tez-tez danışıram. Daha sonra, yəşəni duzunu da əlavə etdikdən sonra suyunu da tökürük və qoyuruq qaynamağa. Bir 15 dəqiqə, yarım saat qaynadıqdan sonra qızlar bir xörə qaşığı uqsus da əlavə edib Mən burada bir səhvlik elədim. Obrislərdə eləmədim, burada tələsdim. Suqdan 1-2 qaşıq öz suyu ilə tökün kənara ki, uxsusu tökdüyünüz zaman çox aşırdaşmasın. Qəşəng ağzını qəşə falan silirik ki, orada su nəsə bir reaksiya səbəb olmasın. Tərs çeviririk. Bu da bizim gözəl görçək qızlarımız. Daha sonra kiçidin badımcan e, turşuna. İnanın qızlar, badımcan turşusunun bir balaca bankasında sonda bir balaca bankalığ qaldı onu da yerləşdirdim. Artıq yeyib qotarmışıq. Bəlkə də deyəcəksin nə tez yetişdi. İnanın, yəni möhtəşəmdə. Çox möhtəşəm. O qədər dadlı alındı, o qədər də çox sevinirəm. Çünki mənim üçün qış hazırlıqları çox əhəmilidir. Mənəvi baxımdan çox əhəmilidir. Çünki mən qorurma, sıxışdırmaq istəmirəm ki, gedim, kiməsə ağız açım ki, Ay qon şübəs mənə biraz mürəbbə verdə. Məndən biraz xoxal ver. Yəni evdə uşaqlar xəstələnə falan. Mən belə şeyləri sevmirəm. Əgər bunun mənim buna imkan baxımından əlim çatırsa ki, düşünürəm ki, yayda da nə olur olsun hər kəs bir şeylərdən, bir yerlərdən kəsib qış hazırlığı edir. Çünki bunlar olunmalıdır ki, qışda yəni qış uzun olur, soyuq olur. Qışda adamın ürəyi belə şeylər istəyir. Ona görə də yəqin ki, çox insanlar kəifdən gedib bazarı evə doldurmur. Hər hər kəs bir yerlərdən kəsib bir şeylər eləməyə çalışır. Həm ona görə də əgər bu gün mən bunu edə bilirəmsə, əlimdən də gəlirsə, ə, niyə də olmasın, niyə də etməməliyəm? Niyə gedib qışda kimi sə ağız açmalıyam? Belə də bir şey deyim ki, mənim maman bilirsiniz ki, yanımızdadır. Nə manada yanımızdadır? Yəni demə olar qonşu qalırıq da 5 dəqiqə, 10 dəqiqə bir-birimizin evinə gedə gəl gedib gələ bilərik. Şükür Allah'ın bu gününə. Məncə Ə e, insana bu dünyada ən gözəl qonşu məncə elə anadır. Təbii ki, yaxşı ana. Və təbii ki, mənim mamam qədər, nə bilim, Hər bir insanı öz anası ona əzizdir. Doğma-dı mənim içində mənim tamam mənə dünyanın ən gözəl anasıdır. Aha, burada da balacı pambığım gördüyünüz kimi turşu hazırlayır, mamasını kömək edir. Hə, qızlar, mamam yanımdadır, bilirsiniz. İstədiyim vaxt mən getsəm ondan turşu istəsəm, mürəbbə istəsəm, kompot istəsəm, bir istəsəm beş verəsidir. Ancaq yenə də nə olsun ki, mamamdı. Niyə mənim evimdə olmasın? niyəm gedim kiməsə ağız açım düşüncəsi ilə bu mənəvi düşüncə ə, məni narahat etdiyi üçün mən hər il öz turşumu da, mürəbbəmi də, hər şeyimi də evimdə nə yeyilirsə onu hazırlayıram. Ona görə bu il də çox sevindim ki, turşularımı artıq rahat bir şəkildə özüm ə, hazırlaya bildim. Belə qızlar, ə, biz badımcan turşusuna acı bibər, ə, daha sonra ə, kök, çim kök, acı bibər, kələm, pətruşka əlavə edirik. Onlar bir qəşəng-qəşəng doğradıqdan sonra duzladım, kələmi də kənarda pörtlədirik, ortasını kəsib pörtlədirik qızlar. Sonra gördüyünüz kimi burada biraz əllərim yandı. Daha sonra bu qarışımı içərisinə yığırıq və keçirib balonlara yığmağa. Bilirsiniz ki, məndə özümdən aslı deyil qızlar bankanın qapağı eyni olmayanda, bankanın razmeri eyni olmayanda, bankanın üstündə etiket olanda mənə təsir edir də, xoşuma gəlmir. Bu il banka qapaqlarım elə də ə, sırf satışdan alınma deyil, amma hamısını cəmləşdirdim. Belə olanda düşünürəm ki, hə, vsü. Mən ə, bir şeylər elədim. Amma eyni olmayanda yox. İndi nəyə sözümü gətirmək istəyirəm? Bu qablardan o etiketi bu salatalıq turşusu. Bu etiketi mən burcunun niyə çıxartmamışam? Niyə çıxartmamışam? Onu da deyim, elə bayaq fikirləşdim. Çünki artıq sonlara yaxın idi qızlarda. Neçə gündür ancaq da səhər duran kimi amma dedi ki, tez yət səhrə badımcanın qalıb. Badımcan qotardı. Tez yət səhrə pomidor var. Yəni təsəvvür eləkdə İndi düşünün ki, ona görə artıq pikniqdədaydım və bu müddət ərzində qızlar mama içində qış hazırlığı etdik. Onu da ayrıca videoda çəkəcəm. Burada gördüklərinizin hamısı mənim özümünü idi, mənim evim idi. Hamsını da yığdım, gətirdim. Evə Ə e, gəşəy e, qızlar ilk öncə alt təbəqəyə bu balonun içərisinə alt təbəqəyə bir xırxrustan stəkan isti su, bir xırxrustan stəkan sirke, duz, 1-2 qaşıq e, duz tökdüm. Daha sonra badincanları yığdım. Sonda da yenə bir stəkan sirke, bir stəkan su, duz əlavə etdim. Duz miqdarını baxında zövqə görə indi. Gəşəy. Sonra gəşəy bağladım, qapaqlandı. Bax o yaşıl qapaqlı bankada. Artıq yeyib bitirmişik. Qəşəng e, daha sonra belə bir qabın içərisinə qoyuruq ki, birdən suyun falan axılsa, axsa yerə axmasın. Daha sonra gətirdim buları, qəşə mə yığdım qızlar, e, xaladennika. Çünki mama dedi ki, soyuducağa yığmaq lazımdı ki, orada uzun müddət qəşəng-qəşəng qalır. Belə. Sonra keçirik kələm turşusuna. Gördüyünüz kimi, mama-mama deyirəm ki, mən görsən deyəm mama, fikir versən, mən ev turşuları falan sən kimi eləyirəm də. Həqiqətən mənim anamım da belə bol, böyük-böyük, qəşəng-qəşəng böyük, bel sevirdim. Ə, aha. Devək keçdik kələm toruşumuza, qızlar. Gördüyünüz kimi mən kələmi belə sevirəm. Hər kələmin hər növünü sevirəm. Kələm toruşsuz ümumiyyətlə sevirəm də. Ancaq belə iri-iri kələmi olanda mənə xoş gəlir ki, belə ki belə kələmi ki belə cırıb-cırıb yeyirsən, kələm də badımcandır. Ona görə mən dedim ki, anam, mən bu cür istəyirəm də, bu cür eləyəcəm. Hə. Qəşəng doğradım qızlar, iri iri. Artıq yavaş-yavaş yadımdan çıxmasa hər il deyirəm ki, hər il qış hazırlığı edəndə deyirəm ki, qışda paylaşacağam sizə. Vallah yadımdan da çıxır. İnşallah yadımdan çıxmasa yetişəndə sizə göstərəcəm. Hə. Belə qəşəng hər tərəfinə layla acı bibər, demək, çoxundur. Sonra kök Düzdüm, qızlar, petruşka yox idi, belə saxladım. Amma dedi, saxla, sabah alıb vurarıq da. Sabah petruşkasını da vurdum, qəşəng. Bunun öncəki görüntünü niyə çəkmədim, bilmirəm. Bacardığım artıq bu qədər oldu. Sonra yığdım qəşəng balonma, bu iki balonda mənim də təbii ki, mən ümumiyyətlə qış hazırlığını bol sevirəm. İmkan daxilində bol olanda daha gözəl olur. Belə. Artıq bu da videomun sonuna doğru gəlirəm, qızlar ağız şirinliyi ilə Allah yeməyinə səbəb eləsin. Allah mamamı da mənə çox görməsin. Dirəm, mən bu sözləri mamama deyəndə mamám mənə əsəbləşirdi ki, qaraça san səni, bu nə sözlərdir. Amma təbii ki, bilirsiniz ki, indi vallahi o qədər valideynlər var ki, ə, qış hazırlığına ə, öz evində elətdirməyə qalsın. Qarağa heç bir çöp belə vermirlər. İstər oğluna, istər qızına bu 4 bir həftə içərisində mən orada qazı olsun, suyu olsun, işığı olsun, hər bir şeydə. Mən belə danışırdım. Bu mamám indi vidə baxanda deyicə başdı bu qız qaraçı qaraçı danışmağa. Amma təbii ki hər şeyin yerini bilmək lazımdır. Düşünürəm ki vallahi hər valideyn də ona razı olmaz ki, hə səng gəlmənim, işığımı da, işığım da məndən keçsin, qazım da, suyum da, hər bir şeyim də hələ evimdə yey, iç, yat, ye, dincəl, özünə də bu qədər qış hazırlığı elə, apar evində yey. Ona görə də mən valideynlərimdən yer nə göyə qədər razıyam. Allah da onlardan razı olsun. Rəbbim valideynlərimi mənə çox görməsin. Yəni insanın sevdikləri olanda hər şey ona əziz gəlir. Hə, yəni yaşamaq eşki daha həvəslidir. Da, nə olur olsun, insan bütün çətinliklərə dözür. Çünki onu həyatda yaşadan, həyata bağlayan insanlar var. Ona görə də bu bir həftə içində mamam çox əziyyətimizi çəkdi. Nihada bax thought Here's a thinking process to arrive at the desired transcription: 1. **Analyze the Request:** The user wants me to transcribe an audio segment in Azerbaijani. 2. **Formatting Constraints:** * Only output the transcription. * No newlines (must be a single block of text). * Numbers must be written as digits (e.g., 1.7, 3). 3. **Listen and Transcribe (Iterative Process):** I will listen to the provided audio and transcribe it, paying close attention to the spoken words and the required formatting. * *(Audio starts)* "Nəhada baxmağı iki daşın arasında." -> Nəhada baxmağı iki daşın arasında. * "Mənə yemək hazırlanırdı ki, yeyim ki, güclü-güclü eşdiyim." -> Mənə yemək hazırlanırdı ki, yeyim ki, güclü-güclü eşdiyim. * "Bu qədər hər bir şeydə, yəni belə." -> Bu qədər hər bir şeydə Bir də qızlar, videomun sonuna gəlirəm. İnşallah həvəslə izlədiyinizi, sizlər üçün də faydasını düşündüyüm bir video var. Bu videoları bu turşuların hazırlanmasını ayrı-ayrılıqda inşallah ki paylaşacağam. Instagramda oradan da keçid edib məni təqib edə bilərsiniz. Çiçək e, atdan xət əsədova.blog Bir də TikTok kanalında açmışam. Elə o da eyni adlandır. Hər bir sosial şəbəkədən gəlin, gəlin məni izləyin qızlar. Sizləri çox sevirəm. Yaxşı ki varsınız. Yaxşı ki bu gözəl günlərimizi sizlerle paylaşıram. Sizlər də hazırladığınız bütün qışlıqlarınızı şirin ağızla, ailənizlə, yoldaşınızla, balalarınızla, bütün sevdiklərinizlə qəşəng-qəşəng gözəl günlərdə də, özəl günlərdə də bu qış ayında inşallah yeyəsiz, yes, qışımız da gözəl gəlsin, sağlamatlıqla gəlsin inşallah. Biləm Yaxşı ki varsınız sizlər mənim ürəyim, siz canımsınız, gözəl bacılarımsınız. Öpürəm hər birinizi. Növbəti videolarımda görüşənə qədər özünüzə yaxşı baxın. Hələlik. Beydə.